Salam əziz dördüncülər, 4-cü dördüncü sinif Namazov qiymətləndirmə testləri kitabından izahlara davam edirik. Mövzumuz bölmə vərdişləri, səhifə 44-də, 2-ci bölmə, test 14. İlk testdən, yəni ilk sualdan başlayıb görə nə yazır? Yazır ki, 42048 bölünsün 8 qisməti hansı qismətlə eynidir? Variantlara baxanda görürük ki, 42048-i 2-yə bölüblər, yenidən 2-yə bölüblər. 3-ə bölüblər, yenidən 4-ə bölüblər. Yəni 2 bölən var. 2 bölən var. Və ə, bunları hesablamı apararaq, apararkən də tapa bilərik. Biz hesablamı aparmadan tapmaq üçün belə bir qayda var ki, əgər ki 2 bölənin hasilin nəyə bərabərdirsə, yəni ki biz o zaman bölünəni həmin o 2 bölənin hasilinə də bölsək eyni nəticəni almış olarız biraz da açıqlama verək. Yəni ki, məsələn biz 24-ü 2-yə, bir daha 2-yə bölmüş oluruq, 2 dəfə 2-yə bölmüş oluruq. Deyirik ki, 24-ü elə 2 ilə 2-nin, yəni bu iki bölənin hasilini 4-ə bölmüş olsaq, eyni nəticəni alar. Həqiqətən 24 12, 12 də 24-ü 2-yə böləndə nə çıxır? 12. 12-ni də 2-yə böləndə 6. 24-ü 4-ə böləndə həqiqətən də 6 cavabını almış olduq. Əla. O zaman biz əgər şü burada bir dənə 8-ə bölmə varsa, iki böləni bir-birinə vurarıq. Hansında 8 alınsa, hamsında onsu da bölünən 2 40 48-dir. Deməli doğru cavab o olacaq. 2-ni 2-yə vuranda 4 eləyir. Bu deməli doğru deyil. 3-ü 4-ə vuranda 12 eləyir. Bu da doğru deyil. 4-ü 2-yə vuranda nə eləyir? 4-ü 2-yə vuranda 8 eləmiş olur. Deməli doğru cavab nədir? C variantı. Yoxlayarsınız. Əgər şü inanmayanlar varsa 2-də yazır ki, a = 8 olduqda 2025 * a^3200 / a ifadəsinin qiyməti nəyə bərabərdir? a-nın yerinə qiymətini yazıb ifadənin qiymətini tapmışlar. O zaman yazaq. 2025 * 8^ gəl, 3200 / 8 = buradan yazırıq. 2025 * 2000 * 8-ə vursaq 16000, 25-i vuran da 216200 üstəcə 3208-i 8-ə bölsək 32-ni 8-ə böləndə eziz, 4, sıfırları da yazsaq 400. 16200 üzərinə 400 gəlsə 16600 cavabını almış oluruqdur. Oru cavabı nə oldu? A variantında verilib. 3-də yazır ki, biri digərindən 12 vahid böyük olan 2 ədədin cəmi 80-dir. Bu ədədlərdən böyüyü neçədir? Böyüyü 2 ədəddən söz gedir. Biri böyük ədəddir. Bir də kiçik ədəddir. Heç birini bilmirik. Sadəcə bilirik ki, böyük ədəd kiçik ədəddən 12 vahid böyükdür. Onda kiçik ədədi bir tam hissə olaraq götürmüş olsaq, böyük ədəd bu tam hissəni göstərən ədəddən, yəni ki 12 vahid böyük olacaq. Və bunların cəmi 80-dir. Biz nə edirik? Tam hissə modelini qurduq və həll etmiş olaraq 80-dən 12-ni çıxarıq. Niyə çıxırıq? Çünki 2 də nə bərabər hissənin üzərinə bir də 12 gəliblər 80 elib. Biz bu 12-ni çıxsaq, qaldırsaq O zaman cəmdən də 12 vahidi azalmış olacaq və 2 tam hissənin cəmini taparıq. 80-dən çıxarıq 12-ni, eləcə 68. Deməli 2 dənə tam hissənin cəmi 68-dir. Hər tam hissəyə neçə çatır? Yəni 68-i bölsək 2-yə, 1 tam hissə olacaq. Yəni kiçik ədədi tapmış olar ki, 34. Kiçik ədəd 34sə böyük ədəd nə olacaq? Böyük ədədi tapmaq üçün də 34-ün üzərinə 12 gəlməliyik. Bu da bərabərdir. Neçə eləyəcək? 46. Varmı cavab? Var, B variantı. Yani davam edirik növbəti çalışmayla. Bir ə, çalışmaya keçməzdən öncə bir də bunu nəzərinizə çatdırım ki video izahlar müəyyən qədər video izahlar hazırlanır və baxış sayına görə davamı gəlmiş olur. Sizdən bəyənib paylaşmağı, dəstək olmağı şəxsən Yəni baxış sayı çox olarsa, bəyənmə çox olarsa, damı gələcək. Yoxsa bəyənmə az olarsa, damı gəlməyəcək. Bilirsiniz ki, bəyənilməyən bir izahı kimsə izah etməyəcək. Yəqin ki, bəyəniləcək, inşallah ümid edirəm. 4-də yazır ki, 3912 bölünsün 6 bərabərdir kvadrat bölünsün 8. Yəni boş xana bölünsün 8. Biz e, bu yazır ki, bərabərliyin doğru olması üçün boş xanada nə şey yazılmalıdır? Bərabərlərin sağ yanı ilə solu bir-birinə bərabərdir. Məsələn deyək ki, belə yaza bilərik. Boş xana bölünsün 8 = 3912 bölünsün 6-ya. Bu bir məçulun tapılması, yəni ki, bölünənin tapılmasıdır. Məlum tərəfi hesablayırıq. Yəni ki, 3912-ni bölərik 6-ya. Nəticə alınacaq? O zaman boş xana bölünsün 8 bərabərdir 3912-ni 6-ya bölmüş olsa 39 6-ya 6 dəfə 3 qalır 31 5 dəfə 1 qalır 12 də 2 dəfə bölmüş 652 onda biz boş xananı tapmaq üçün yəni boş xana burada nədir bölülən bölüləni tapmaq üçün qisməti bölənə vururuq yəni ki 652-ni 8-ə vurmuş olaq ki 8 dəfə 2-nin 16 6 yazırıq. 1 yadda 8 dəfə 5-in 40-da 1 41 1 yazırıq. 4 yadda 8 dəfə 6 48 o da 4 52 cavabını almış o. 5216 varmı? Var. A variantında verilmişdir. Növbəti 5-ci testə yazır ki, boş xana həqiqətən e kvadrat bölünsün 7, natamam qismət 101, qalıq üsbucaq. Və bu bölmə əməlinə görə kvadratın yerində yazılacaq ən böyük ədədi tapın. Biz sadəcə burada qalığa müdaxilə edə bilərik. Qalığı müəyyənləşdirə bilərik. Çünki qismət var, bölən var, bölünəni tapmaq üçün qisməti bölənə vururuq. Əgər qalıqlı bölmə əməlidisə, o zaman qisməti bölənə vurub üzərinə qalığı gələ bilərik və qalığın ən böyük qiymətini gələrik. O zaman 101-ə tamam qismət vurulsun bölən 7 üstəgəl qalğın ən böyük qiyməti nəce olacaq? Qalğın ən böyük qiyməti böləndən 1 vahid kiçikdir. Yəni 7-dən 1 vahid kiçik 6 olacaq. Və burada da 101-i 7-yə vursaq 707 üstəgəl 6-yə desə 713. Var cavab, var D variantı. 6-da yazır ki, 3, 5, 7, 8 rəqəmlərindən bir dəfə istifadə etməklə yazılan ən kiçik ədədi 6-ya və 7-yə böldükdə alınan qalıqların cəmini tapın. Verilmiş 4 rəqəmdən ən kiçik ədəd düzəldərik. Yəni bu rəqəmlərdən hər birindən bir dəfə istifadə etməklə bu bu ədədin ənüy 6-ya böləris 71. Alınan qalıqların cəmini istəyir bizdən. Ən ə, kiçik rəqəmi yazmaq üçün ən böyük mərtəbəyə ən kiçik rəqəmi yazmış olarıq. Ən kiçik rəqəm isə 3, sonra 5, sonra 7, sonra da 8. Bunu bölərik 6-ya. Bərabərdir. 35 6-ya neçə dəfə bölünəcək? 35 6-ya bölünəcək 5 dəfə. 5 qalıq qalır. 57 6-nə sıla bölünəcək 9 dəfə. Neçə qalır? 3 qalığı qalır. 3 e, yanına 8 yazıq 38-i 6-nə sıla bölünəcək. Bölünəcək 6 dəfə qalığı qalacaq 2. Bunun qalığı oldu 2. Əla. İndi həmin ədədi, yəni 3578-i bölsək 7-yə. 35 7-yə 5 dəfə. E, 7 7-yə bölünəcək 1 dəfə. 8 də 7-yə bölünəcək 1 dəfə, qalıq qalacaq neçə? 1. 2 ilə 1-in cəmi nəyə bərabərdir? 3. Varmı B variantı doğru cavab. Hesablamaları diqqət eləyəcəksiniz. Hətta mən düz hesablamadım, şifai hesablayıram bir qədər. Məktə çöçürmək olmasın. Çünki köçürmək heç kəsə heç nə vermir. Diqqətiniz burda olsun ki, necə həll edə bilədim? Mən başqa cür həll edirdim. Bunu da bildim. Tamam, bunu da öyrənmiş oldum. Bunu bilmirdim. Yaxtı bunu da bilirdim zaten. Problem deyil. Yazır ki, iki topda 52 metr parça var. Birinci topda ikincidəkindən 8 metr çox parça var. Birinci topda neçə metr parça var? Plan qururuq. Neçə topdan söz gedir? İki topdan. Bu birinci top. Bu da oldu neçə? İkinci top. Əla. İki dənə topdan söz gedirdi. Qeyd etmiş olduq. 1-ci topda 2-ciyidən 8 metr çox parça var. 2-ciyidə nə qədədi ki? Bilmirik. 1 tam hissədir. 1-cidə deyir ki, 2-ciyidən 8 metr çoxdur. Onda bu tam hissənin üzərinə 8 gəlmiş olsaq, bu da olacaq nə? 1-ci top. Və bu iki topda cəmi nə qədədi? 52 metr parça var. Əla. Bu da cəmi oldu 52. Nə vurduq? Tam hissə model qoymuşuq və hazırdır. 1-ci topda neçə metr parça var sualına? cavabı taparıq. Əla. O zaman 52-dən birinci əlavə hissəni çıxarıq. Yəni 8-i çıxarıq. 52 - 8 bərabər deyicək 44. 44 iki tam hissənin cəmidir. Onda 44-ü bölsək 2-yə hər tam hissəyə düşəcən payı taparıq ki 22-dir. 22 birinci tam hissə 1 bir ta, birinci e, topda 1 bir tam hissə üstə gəl 8-dir. Yəni ki 22 üstə gəl 8 bərabər nə şey edəcək? 30. 30 var de, cavab C variantı. Nə isə bir qədər gez gördüm çünki birinci topda neçə metr parça var soruşurdu ki, bunun cavabını da tapmış olduq. Davam edirik. Növbəti 8 nömrəli çalışmaya baxırıq, testə baxırıq. Testin ələsində açıq tipli sualdır. 8973 ədədi ilə 3101 ədədinin fərqi 8-dən neçə dəfə böyükdür? Bu ədədlərin fərqini tapaq. Yəni 8973-dən çıxarıq 3101-in fərqi eliyəcək 2 7 8 və 5. 5872 8-ə-dən neçə dəfə böyükdür? Bölərik 8 ədədinə. Görək ki, neçə dəfə böyük olduğunu tapaq. 58-i 8-ə 7. Və 7*8 56. 2 qalıq qalır, gətiririk 7. 27-ni 8-ə 3 dəfə, 3*8 24, 3 qalıq qalır. 2-ni də gətirdik 32. 32-ni 8-ə 4 dəfə. 4*8 32. Deməli, qalıqsız bölməldə 734 dəfə cavab oldu 734. 9 dənə yazır. Yazır ki, 9234 bölünsün 6 böyükdür a^23 müqayisəsində a-nın yerinə yazılacaq ən böyük ədədlə 1257-nin cəmini tapın. a-nın yerinə yazılacaq ədəd nədir? a-nın yerinə yazılacaq ən böyük ədədlə 23-ün cəmi 9234-lə 6-nın qismətindən 1 vahid kiçikdir. Yaxşı. Onda biz 9234-nı 6-nın qismətini tapaq. Bundan 1 çıxsaq a ilə 23-ün cəminə bərabər olacaq. Neynirik? Deyir ki, a + 23 nəyə bərabərdir? Gərək biz 9234-ü bölək 6-ya. Bundan da 1 çıxaq, o bu cəmi tapaq nəyə bərabər olduğunu. Yazırıq burada. 9234 6. Burada / 6. Burda belə 92 92 96-ya bölünəcək. Bir dəfə, bir dəfə 6-nın 6. Altı. Nə qalır? 3 qalır. 2 gətir 32. 5 dəfə. 5 dəfə 6-nın 30. 2 qaldı, 3-ü gətirdik, 23. 23 6-ya bölünəcək 3 dəfə. 3 dəfə 18-inə qaldı, 5 qaldı. 4-ü gətirdik, 54. 54 6-ya bölünəcək neçə dəfə? 9 dəfə. Deməli, bundan da bir vahid kiçilsə nə olar? 1539-dan 1 çıxsaq 1538-ə bərabər olacaq. Onda a nəyə bərabərdir? 1538-dən 23-ü çıxsaq eləcək 1515. Deməli, A-nın ən böyük qiyməti oldu 1515 və bizdən nə deyildi ki, 1257-nin cəmi, yəni bu iki ədədi toplayaq. Yəni 1515-lə 1257-ni toplanmış olaq. 5 üstə 7 gəldiyində 12 yazırıq, 1 yadda. 6 o da 1 7 7 və 2. Oldu 2772. 2772 davam edirik sonuncu ə, açıq sualı yazırıq bir daha sizdən dəstək olmanızı ə, istəyirəm kanala abuna olmamısan, yəni çoxunuz kanala abunə olmursunuz. Bir çoxunuzsunda deyəsiyə bir dəfə tapdım, çora izah eləmədi, izah edirəm, sadəcə sən kanala abunə olmamısan, desən onu bir daha görməyəcəksən. Şans əsəri bir dəfə görmüsən. Ona görə də nə etməlisən? Kanala abunə olmamısan, olmalısan, bildirişləri aktiv etməsən də olar. Abunə olsan yetəridir. Sən axtarışa verdikdə ilk olaraq sənin qarşına izahlarım gəlib çıxacaq. Ona görə də abunə olmağa davam eləyin və diqqətlə izləyin. Köçürmə məqsədi ilə yox, amma Nə qaranlıq qalarsa, şərh bölməsinə yazın. Diqqət, məsələn, belə deyək ki, əlavələriniz olar və yaxud da təşrifləriniz olar. Bildirirəm ki, ən yaxşı izah edən şagirdlərlə də əlbəttə video izah hazırlamağı nəzərdə tutmuşam. Kimlər istəsə həmin şagirdlərin video izahlarını hazırlayıb kanalda paylaşa bilərəm. 10 nömrəli çalışmada yaşayı buraxılmış ədədləri yazın. Biz bu sxemi bilirik, neyinirik. Ərdıcıllığı yerinə yetirdikcə, tapdıqca yerinə yazıb hesablamalar aparırıq. 272-ni vurarıq 7-yə. 272-ni 7-yə vuranda nə çıxır? 200-i vursaq eləyəcək 1400. 70-i vursaq eləyəcək 490. 1400 o da 490 eləyəcək 1890. 2-ni də vuranda 14 eləyəcək 1890 1900 4. 14 1904 1904. Bəki də səhv hesabladım. Bahaq görə düzmü hesablamışam? 272-ni vururam 7-yə. 7 x 2 = 14. 4 yazıram, 1 yadda. 7 x 7 = 49. O da 1 50. 0 yazıram, 5 yadda. 7 x 2 = 14. O da 519. 1904 düz hesablamışam. 1904-ü bölürəm 4-ə. 19 dördə bölünəcək 4 dəfə. 3 qalır. 30 bölünəcək 7 dəfə, 2 qalır. 24 bölünəcək 6 dəfə. Oldu neçə? 476. 476-nı bu dəfə 4-ə -də vurmuş olaram. 400-ü vuraram 2400. 70-i vuraram eyyəcək 420. E, 2400 + 420 e, = 2820. 6-nı da vuranda 36. 2820-nin üzərinə e, 36 gəlsək 2000 850 670 olar. Bunda yox yaxma. Göyə doğrudummu? E, 476-nı vururuq 6-ya. 6 dəfə 6, 6 36. 6 dəfə 7 e, 42, o da 345. 5 yazırıq, 4 yatdı. 6 dəfə 4-ün 24, o da 428. Həqiqətən də 2856 alınmış olub. Bu qədər. Növbəti video izahda görüşərik. Sağ olun, hələlik. Bəyənməyi və kanala abunə olmağı unutmayın.